bir məsələni də aydınlaşdırmaq istəyirəm İsa bəy. Deməli, Rusiya çox az müddətdə 4 vilayəti, Ukraynanın 4 vilayətinə referendum elan elədi və öz ərazisinə birləşmək haqqında qərar çıxardı. Ümumiyyətlə, bu addımı, bu necə deyərlər, hər bir hadisə də gərək zamanında, öz vaxtında, yəni verilmiş qərarlar var. Yəni bu o dərəcədə mi zamanında, vaxtında verilmiş qərar idi? Yəni Rusiya o dərəcədə mi başını itirmişdi ki, bu qərarı tələm tələsik verdi? Yoxsa onun daha uzun müddətə hesablanmış bir siyasəti mi var idi? Əlaçsızlıq, heç bir uzun müddətə hesablanmış siyasəti yoxdur. Tam əlaçsızlıqdır. Yadınıza salın, səhv eləmirəmsə 22-si idi, 22 fevral. Moskvada Putin vəzir vəkilini yığmışdı başına və müzakirə edirdi ki, bəs bu Donetsk və Luganskda dövlətlərin müstəqilliyini elan eləmək söhbəti var. Bu məsələ ilə bağlı nə deyirsiniz? Çox çətin vəziyyətə düşdülər, bəziləri üçün çox çətin idi reaksiya vermək, qəribə reaksiyalar oldu. Bircə nəfər Narışkin idi, kim idi? O dedi ki, gəlin elə bir dəfəlik həmin əraziləri birləşdirək Rusiyaya. Putin çox qəzəbləndi, dedi, bugün bu mövzu aktual deyil, biz bugün mövzunu müzakirə eləmirik. Yəni ki, kimsə Putindən qabaq... Kimsə Putindən qabaq o təklif edibsə, bu artıq onun, yəni elə bil ki, sahəsinə müdaxilə eləməkdə, onun imkanlarını məhdudlaşdırmaqda. Çox qəzəbli cavab verdi. Yaxşı, indi nə dəyişib ki? Əgər sən Ukraynanın ərazisinin əksəriyyətini işğal edə bilsəydin, işğal etdiyin ərazilərdə İşğal olmuş insanlar, Ukraynalılar səni sevinə-sevinə qarşılasaydılar, gözlədiyiniz kimi bayraqlarla, mahnılarla, rəqslərlə qarşılasaydılar, o zaman bir məntiq olardı bunun ki, hə, indi də artıq gəlin bunların müstəqilliyini bəyan eləyək və yaxud Rusiya birləşməsini elan eləyək, çünki bu xalq bizi istəyir. Ancaq sən görürsən ki, bu insanlar səni istəmir. Sən görürsən ki, insanlar müqavimət göstərirlər. Sən görürsən ki, bu torpaqların üzərində sən hakimiyyəti bərqərar eləyə bilmirsən. Əvvəla o torpaqların heç biri %100 Rusiyanın nəzarətində deyil, yeganə Luganskı deyirdilər, o da deyil artıq. Luganskın da xeyli hissələri Ukrayna ordusu tərəfindən azad edilibdir. İkincisi, Rusiyanın nəzarətində olan torpaqlarda da əmin-amanlıq yoxdur. Orada da qəhrəman Ukrayna vətəndaşları nə cürsə müqavimət göstərirlər. Bilmirəm, o partizan hərəkatının elementləridirmi, Ukraynanın ordusunun xüsusi təyinatlı qüvvələrinin fəaliyyətidirmi, dalbadal hadisələr baş verir, partlayışlar baş verir, silah ambarları, müxtəlif... Partizan döyüşləri. Bəli, ona bənzər hadisələr baş verir. Özü də təkcə Rusiyanın işğal etdiyi Ukrayna torpaqlarında yox, Ukraynanın həmsərhəd Rusiya əyalətlərində də ona bənzər hadisələr olur. Yəqin izləyirdir o, Belqorodda, Baronçda, o biri torpaqlarında bu tip hadisələr olur. Yəni ki, bu göstərir ki, sən məqsədlərin heç birinə nail ola bilməmsin. Sən bu məqsədlərə nail ola bilmirsənsə, sən nə cür hələ sonrakı addımları da atma haqqında düşünürsən? Geri dönmək fikri lazımdır və artıq indi əslinə qalsa Putin üçün geriyə dönməyin də yolu belə uğurlu bir yol deyil. Amma hər halda ən pis variantların içində ən yaxşı variant yenə də təslim olmaq, müharibəyə son qoymaq və Ukrayna xalqının ərazi bütövlüyünü tanımaq, sərhədlərin toxunulmazlığını tanımaqdır. Rusiyanın bundan başqa yolu yoxdur və gündən günə də Rusiya buna yaxınlaşır, məcburi şəkildə yaxınlaşır. Halbuki ağılları olsaydı hakimiyyətdə olan elitaların bunu öz qərarlarla edərdilər. Ümumiyyətlə, İsa bəy, bu hesablayanda təxminən 9 ay olur da, deyilmi, müharibənin başladığı? Fevral 2-ci aydı, oktyabrda 10-cu aydı. 8-ci ay hələ tam olamayıb. Təxminən 10 gündən sonra tam olaraq 24 oktyabrda 10 ay, 8 ay olacaq. Sanki bütün bu proseslərə baxırıq, necə gedir, bu siyasət necə qurulub, necə gedir. Hərdən bir elə təəssürat yaranır ki, ümumiyyətlə, bu böyük bir, necə deyərlər, siyasətin tərkib hissəsidir. Və bu siyasətin tərkib hissəsində Rusiyanı bir növ parçalamaq məsələsi dayanır. Sanki Putin özünü bir qüvvə ilə bu müharibənin içərisinə sürüklədilər, o razılıq verdi, onu inandırmağa çalışdılar ki, ara sıra bu söhbətlər də gəzirdi ki, məsələn, onun müdafiə nazirləri var idi ki, məsələn, onu inandırmışdılar ki, biz bu müharibəni udacaq. Yəni, adama hərdən elə gəlir ki, sanki bunu qərb böyük bir plan işləmişdi və Rusiyanı da bilərəkdən, içindən
bu müharibənin içərisinə saldılar. Ukrayna da artıq çoxdan hazırlanmışdı. Yəni biz bir neçə il əvvəldən Kırım məsələsini bilirdik, Donbas məsələsini bilirdik. Yəni Ukrayna artıq bilirdi ki, nə vaxtsa bu müharibə olacaq. Amma gözləmə mövqeyindən artıq aktiv bir tərəfə keçdi. Amma Qərb bu məsələdə, necə deyərlər, Rusiyanın tam dağılmağını istəmir. Yenə də istəmir. İstəmir ki, yenə də Rusiya, necə deyirlər, məhv olsun, Ukrayna qalib gəlsin. Sanki elə bir təəssürat var. Yəni, Məlak xanım, biraz dəqiqləşdirək. Çıxışınız əvvəlində dediniz ki, Qərb Rusiyanı buna cəlb edir. Sanki adama elə gəlir. Axında dediniz ki, Rusiya Qərb Rusiyanın tam dağılmasını istəmir. Biraz ciddiyyət yoxdur mu bu yanaşmada? Yox, mən dedim ki, o dağılmaq söhbəti deyil, parçalanmasını istəyir. Sanki bu layihənin içində, bu siyasətin içində Rusiyanın parçalanması var, amma dağılması yoxdur. Bu fikirləri təkcə siz dilə gətirmirsiniz, bunu çox adam deyir. Azərbaycanda da bu fikirdə olan şəxslər var, siyasilər var, ekspertlər var. Qərbdə də var, Avropanın özündə də var, Türkiyədən alimlər, ekspertlər var. Yaxınlarda çox önəmli bir beynəlxalq konferans keçirilirdi. Bakıda orada da Türkiyədən gələn professorlardan biri. Qeyri-rəsmi söhbətdə bu versiyanı mənə səsləndirdi. Mən bundan razı deyiləm. Qətiyyən razı deyiləm. Yəni, təkrar-təkrar da dəfələrlə mən demişəm. Biden 2020-ci ildə payızda hakimiyyətə gələndən sonra və 21-ci ilin yanvarın 20-sindən hakimiyyətə başlayandan sonra Amerika Birləşmiş Ştatlarının yeni hərbi tərkəsli doktrinasını ortaya qoydu. Və orada açıq aydın yazılırdı ki, heç kimdən gizlətmədən, qorxmadan Amerika Birləşmiş Ştatlarının hədəfi Çindir. Çin. Nə Rusiya deyil, nə İran deyil, nə başqa bir dövlət deyil. Çindir. Amerika Çinlə mübarizə aparacaq ki, dünya Çin kimi totalitar bir rejimin nəzarətinə keçməsin, Çin kimi bir zəngin dövlətin girovuna çevrilməsin iqtisadi baxımdan və s. və s. Və bununla paralel Amerika Birləşmiş Ştatları, o sənəddə işarələr var idi, eyni zamanda danışıqlarda da aydın şəkildə Rusiya, İrana və başqa dövlətlərə izah eləməyə başlamışlar ki, bizim sizinlə müharibəmiz yoxdur, savaşımız yoxdur, problemimiz yoxdur. Biraz özünüzə çəki düzən verin. Dünyada gedən proseslərə, iqtisadi əlaqələrə, biznes münasibətlərinə, laf elə neft, qaz satışına və s. və s. İştirak edin orada, qazanın, normal yaşayın özünüzdə, xalqınızda. İstəsəz bizim Çinlə mübarizəmizdə, bizim yanımızda yer alarsınız, ona da cəsarətiniz çatmırsa, öz işinizlə məşğul olun, bizə problem yaratmayın. Az qala açıq seksdən bunu deyirdilər. Bunu görməmək mümkün deyil, bu açıq şəkildə deyilirdi. Və Rusiya belə bir mərhələdə Ukraynaya qarşı təzyiqləri artırdı, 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 qoşunları yığdı, yadınıza salın. 21-ci ilin sonundan başladılar qoşunları Ukraynanın sərhədlərə yığmağa, həm Rusiya ərazisindən, həm Belarus ərazisindən yığmağa başladılar. Və həmin mərhələdə Qərb öz narahatçılığını bildirməyə başlayanda ki, sən niyə yiyirsən, niyə yığırsan bu qüvvələr bura, məqsədin nədir, marağın nədir? Rusiya 100 dəfə təkrarladı ki, bizim Ukrayna ilə savaş eləmək, müharibəyə başlamaq fikrimiz yoxdur. Qaldırın, baxın da, bilirsiniz, nədənsə adamlar çox asanla yaddan çıxardılar, elə bizim hörmətli tamaşaçılarımız da. Qaldırın, 2021-ci ilin noyabr-dekabr aylarında Rusiya ilə Vaşinqton arasında, Brüssel arasında, Rusiya ilə NATO arasında gedən danışıqlara baxın, bəyanatlara baxın, sənədlərə baxın. Hər şey orada var, hər şey çox açıq şəkildə orada var. Və Rusiya təkrar-təkrar deyirdi, yox, bizim Ukraynanın işimiz yoxdur. Sadəcə olaraq bizim tələbimiz budur ki, bizə təminat verilsin ki, Ukrayna NATO-ya girməyəcək və bizə təminat verilsin ki, 1997-ci ildən sonra NATO-ya daxil olmuş ölkələr NATO-dan çıxarılacaq. Yəni, bu, mən belə qəribə bir narahatlıqla o prosesi izləyirdim ki, açıq aydın bu adam deyir, gəl dalaşaq. Yəni, çünki aydın məsələdir ki, onun tələbləri yerinə yetirilə bilməz. Ukrayna xalqı deyirdi ki, bizim NATO-ya qəbul olunmamamız bizim xalqımızın seçimidir. İstədiyimiz vaxt referendum keçirəcəyik, xalq desə ki, daxillıq NATO-ya biz müraciət edəcəyik, desə daxil olmayaq, müraciət edəməyəcəyik. NATO-nun yetkililəri də, Stoltenberg idi, başqaları da deyirdilər ki, biz heç bir ölkənin qarşısında NATO-ya qəbulun qapısını bağlaya bilmərik.
NATO'ya müraciət hər bir xalqın hüququdur. Amma həmin ölkəni NATO'ya qəbul edib etməmək artıq bizim səlahiyyətimizdədir. Biz baxacağıq bu ölkənin hərbi sistemi, hərbi quruluşu, ölkədəki demokratiya, ölkədəki azadlıqlar azad dünyanın standartlarına cavab verirsə, biz onu qəbul edə bilərik. Hələ üstərək də müəyyən şərtləri var ki, o NATO'ya girmək istəyən ölkənin gərək qonşularının heç bir konflikti olmasın. Bu da qəribə bir şeydir. Çünki Rusiya gəlir, Azərbaycandan Qarabağ qopardır, Gürcüstandan Abxaziya və Osetiyanı qopardır, Ukraynadan Kırımı qopardır, Moldovadan Dnestriyanı ərazini qopardır və sonra da bu ölkələrdən hər hansı biri NATO'ya qəbul olmaq istəyəndə oradakı ağıllı, dırnaq arası ağıllı Avropalılar deyirlər, yox, NATO'nun gündəliyində yazılıb, nizamnaməsində yazılıb ki, qonşularla problemləri olan dövlətlər NATO'ya qəbul ola bilməzlər. Ha, bunu elə Rusiya ona görə oranı tutub ki, siz onu qəbul eləməyəsiniz də. Siz gəlir onu qəbul eləyəsiniz ki, Rusiya oranı tuta bilməsin. Yaxud bu tutulmuş əraziləri azad eləmək və həmin xalqların ixtiyarına qaytarmaq olsun. Yəni bu məsələnin bu tərəfi, bir tərəfi. Və bu çəkişmə 2021-ci ilin noyabr, dekabr aylarında davam elədi və yanvar ayında davam elədi. Səhv eləmirəmsə, yanvar ayında bu danışıqlar yekunlaşdı. Qərbdən Putini mümkün qədər ağıllı bir şəkildə anlatmağa çalışdılar ki, sənin bizə irəli sürdüyün tələblər ağla batan şeylər deyil. Biz səndən oturub sənə təhlükəsiz məsələləri danışa bilərik, hansısa məsələləri məsləhətləşə bilərik, sənin narahatlıqlarını qəbul edə bilərik. Ancaq sən durub deyəndə ki, filan ölkələr NATO-ya girməsin, filan ölkələr NATO-dan çıxsın, bu ciddi söhbət deyil, yığışdır bu söhbət. Putin yığışdırmadı bu söhbəti və artıq 2021-ci ilin yanvarından sonra Rusiyanın Ukraynanın müharibəsi qaçılmaz hala gəldi. Bütün bu müddətdə, əslində qalsa, 2008-ci ildə Putin rejimi Gürcüstanın torpaqlarını işğal etməyə başlayandan sonra Abxaziya və Osetiyanı qopartmağa başlayıb, müstəqil dövlət kimi tanımağa başlayandan sonra 2014-də Rusiya Ukrayna torpaqlarını, o cümlədən Kırımı işğal edəndən sonra, üstəlik Kırımı ilhaq edəndən sonra Qərb çox yumşaq, səthi münasibət bildirdi. Ona görə Rusiya ayaq açdı, arxayınlaşdı və bu müharibəyə gəlib çıxdı. Bir dənə sizin dediyiniz o tezisin argumenti budur ki, Qərb əgər Rusiyanın Ukraynanın savaş eləməyini istəmirdisə, əvvəlcədən onu başa salaydı, sərt şəkildə cavab verəydi. Məsələ dursundadır ki, Qərb axı Rusiyaya sərt cavab vermək istəmirdi. Rusiya ilə müharibə vəziyyətinə çatdırmaq istəmirdi münasibətləri. İstəmirdi ki, elə bir vəziyyət yaransın ki, Rusiya ilə Qərb artıq geriyə dönüşü olmayan bir münasibətlərə gəlib çıxsınlar. Ona görə də çox ehtiyatlı, çox, mən əslində qalsa ehtiyatlıdan da ağır sözlər işlətmişəm Qərb diplomatlarının özlərini demişəm ki, sizin o siyasətiniz biabırçılıq idi. Zamanında siz bu adımları başqa cür ata bilərdiniz. Ancaq bunu Qərb siyasətçiləri Rusiyanı nəyəsə cəlb eləmək üçün atmırdılar. Müharibə eləmədən, danışıq yoluyla, diplomatiya yoluyla problemləri həll etmək üçün bu cür yumşaq davranırlar. Bilirsiniz, totalitar ölkələrdən fərqli olaraq, avtoritar rejimli ölkələrdən fərqli olaraq, demokratik ölkələrdə insan həyatı həddindən artıq bahalı sayılır. Demokratik ölkələrin rəhbərləri öz əskərlərini ölümə göndərə bilməzlər ciddi səbəb olmadan. Onlar öz seçicisinə izah verməlidirlər ki, nəyə görə mənim ordum filan yerdə döyüşür. Və nəyə görə mənim vətəndaşımdan 5 nəfər, 10 nəfər, 100 nəfər filan ölkədəki toqquşmada həlak olub? Onu izahat verməlidirlər. Ona görə də Qərb dövlətləri müharibədə maraqlı deyirlər, problemləri hərbi yolla həll etməkdə maraqlı deyirlər. Və bütün o sadaladığım dövrdə Qərb Rusiyanı dilə tutmaq, məsələni sakit yolla həll etmək üçün mümkün olan hər şey elədi. Bilirsiniz, mən açıq danışmağı xoşlayıram. Bəzən mən məcbur olub bu məsələləri dilə gətirəndə bəzi dostlar və bəzi dost olmayanlar başlayırlar ki, güya biz Qərbin maraqlarını müdafiə edirik və s. və s. Əvvəla, mən Azərbaycanın maraqlarından başqa heç bir dövlətin maraqlarını müdafiə etməmişəm heç bir vaxt, indi etmirəm və etmərəm də. Mən bütün bəşəriyyətin sülh, əmnamanlıq, inkişaf, rifah içində yaşamasını istəyirəm. Amma mən yalnız və yalnız Azərbaycan xalqının xoşbəxtliyi, inkişafı üçün fəaliyyət göstərirəm, çalışıram.